Sür doktor Malahat Gahramanova geliyor efendim çoğu insanın muzdarip olduğu kellik bir hastalık mıdır? Tedavisi var mıdır? Kellik sorununda bitkisel çözümler neler? Sık sık saç yıkamak ve beslenme alışkanlığı saç dökülmesine mi sebep oluyor? Doğru şampuan seçimi nasıl olmalıdır? Fitoterapi uzmanı Profesör Doktor Malahat Kahramanova saç dökülmesine iyi gelen doğal yöntemleri ve bitkisel çözümleri Nilüfer zamanında anlatıyor. Şimdi Sevgili hocam stüdyomuzda hoş geldiniz. Çok sağ olun Nasılsınız? teşekkür ederim. Sağ olun. Bakıdan geldiniz hayatlarınızda evet, sağlık. Azerbaycan'dan çoklu salamlar getirdim. Biz de Biz hepsine de sevgiler gönderiyoruz. Çok güzel. Evet Fitoterapi uzmanısınız hocam. Ee, hangi hastalığı olanlar özellikle fitoterapi uzmanlarına başvuruyorlar? Çünkü fitoterapi artık o kadar önemli bir alan ki... E, ...Sağlık Bakanlığı'nın da çok güzel regüle de ettiği bir alan artık. Evet. E, kimler özellikle e, bu alandan faydalanıyorlar? Bugün dünyada fitoterapi... ...hakikaten de çok e, doğal bir çözüm. O yüzden e, biz e, saçlar için... Çox çalışmalar yaptık və bu çalışmaların dışında biz ə, ən çox kəlliyin həllini bulduq və bunun üçündə bu gün uluslararası arasında bir çox ə, işlər yapmağa başladık və bu gün də o istəndən Türkiyədəyəm. Ne gözəl. Onun üçün ə, biz çalışırız ki, kəllik özü ə, təbii ki bir xəstəlik və ə, saçın ə, tökülmə nədənləri var vədir ondan. <coughs> biz bilirik ki, saçda olan ə, kaşıntı olur, səpki ola bilər, kəp kəpək ola bilər, aşırı yağlılıq ola bilər. Bunlar həpsi saça zərər verə bilər və daxildən gələn bir çox problemlər ə, sayəsində də bunları biz görə bilərik. <coughs> Təbii ki, orqanizmdə olan bir çox hormonal dəyişikliklər, stress faktorları, ə, vitamin əskikliyi, bunlar həpsi saçlarımıza zərər verə bilər. Bu gün saçlarla insanlar çox ilgilənir. Hər kəs istər gözəl saçlara rəğl olsun, istənilən naxil var, qadın içində, erkək içində. Erkək içində. Bunun üçün bizim e, çözümümüz bir ilk öncə normal tədavidən öncə təhlil yapmaq Hı -hı. ki, saçın tökülmə səbəbini tapmaq və bunu bulduqdan sonra daha hızlı ona yardımcı ola bilərik. Saçların tökülməsi bu kellik xəstəliyi xəstəli, alopeci xəstəliyi alopecia dünyada çözümü olmayan bir xəstəlik. Çünki bunun üçün illərlə bilim insanları çalışdı və bunun tədavisi hələ də istənilən qədər bulunmadı. Seboreya uzun müddət tədavi görər insanlar aşırı yağlılıq olur, köpək olur, tez-tez saçlar tökülür, nədənsiz insanlar bilmədən çox qızlı saçlarının tökülməsini görə bilir və ıı, insanlar var ki, alopesiya xəstəliyində kaş olmaz, kiplik olmaz, vücudunda heç bir qıl tük olmaz. Bəli, sanki kemoterapiya tedavisi görmüşsünsə. Tam keçəl, bir tane belə tükü olmayan insanlar var ki, biz bunların həbsini tam tədavi edirik. Və bunların nədəni də bayaq dediyim kimi bəzi xəstəliklər var ki, onlarla ıı, birgə etdiyimiz ta davide tam keirləşmənin de yerdim ki sonu kaşlar gəlir, kipriklər gəlir və tam kəlliyi aradan qaldıra biləris. Nə qədər gözəl, nə qədər ümid verən bir şey. Xüsusilə təbii ki evet. hani erkəkler üçün də çox zor bir şey ama qadınlar üçün hiç saçının, kaşının, kirpiyin evet, olmaması da fərqə salan xanımlar var. Təbii ki onların biz 7 sinə, 8 sinə, 10ca tökülən saçları belə biz gətirdik. tedavi ettik. Ha o Bucur da çok saçlar, önemli. Yani evet, kaç e, yıldır saçı olmayan kişilere uygulanınca belli. iyi sonuçlar Hatta, veriyor. E, tecrübemizde biz e, klinik olarak çalışırız. Ben e, doktor olarak kendimin kliniki var. Hı hı. Azerbaycan'da bizim hı hı. o klinikte bu tedavileri bizim hastalarımız görür. Hı hı. Ve bu bugün birçok ülkelerden bizim klinika bu saçların tökülmesi... bu saçların olmaması nedeniyle gelenler var. Ve o, 17 yıl sonra saçlarının gelmesini gören insanlarımız var. Yani 17 yıl bir, bir tel tam bir bile tane tükü yokken. olmadı. 8 yıl önce tökülen tamamıyla bir tane tükü olmayan kıl diyersiniz. Kılı olmayan bir insanın Tam saçlarını biz berpa ettik, getirdik. Yani bu benim illerimin çalışması. Hı hı. Yani bu bir üç günün, beş günün, bir sinenin işi değil. Hocam şu ayrımı da yapalım mı? Şimdi bizi ekran başında izleyen saçı dökülmüş bir sürü e, izleyicimiz var. Aha. Şimdi bir erkek tipi dökülme dediğimiz ben işte... Yani andragen hı. tipli dökülme, erkek tipli dökülmeler var. Evet. Bir ben... de bahsettiğiniz hı... tamamen işte kellik dediğimiz e, ve Allah normalde evet tedavisi çok zor olan veya çoğu zamanda oh, hiç yani. olmayan... Evet. Evet, evet, biz şimdi ondan bahsediyoruz değil mi? Evet. Erkek tipi saç dökülmesi neden aynı şekilde fayda evet, sağlıyor mu? Evet, tabii ki testosteron nedeninden yükseldikte erkeklerde çok dökülmesi Hı -hı. olur. E, bazen stres faktörleri olur, bazen hormonal organizmin problemleri, infeksiyon hastalıklar bayağı e, mesela birçok insanlar virüs geçirdi, bu nedenle tökülenler var. Bu erkek tipli dökülmeler e, bazen e, iller önce diyerdiler ki. Bunun tədavisi mümkün, mümkün. deyil. Evet. Amma bu gün mən burdan əminliklə deyə bilərəm ki, çox gözəl tədavi edəriz. Doğal tədavi ilə. Hı -hı. Amma yenə də deyirəm bir doktor olaraq mən bunu vurğulamaq istərdim ki, biz e, heç bir məsəl bir qarışımım ki var, onunla e, o saçları e, biz bəsləyirik, o saçlara sürtərək, o saç amma daxili problem olarsa, mütləqə daxili olan problemi çözməmiş lazım. Evet, onu Öncelikle, paralel evet. apardık da erkek dipli tökülme ister kadınlarda ister e, e, erkeklerde olan bu tökülmenin karşısını çok güzel alabiliriz. Evet, siz tabii ki hocam bir fitoterapi uzmanı olarak bitkilerle o kadar haşır neşirsiniz ki sizin belki de en yakın dostlarınız e, bitkiler diğer dostlarınızın de, evet, yanında. Ben, en en faydalı bulduğunuz bitki hangisi sizin bak, çalışmalarınıza e, da baktığınız biz zaman e, Bizde hemin e, bitkiler. Mənim o hansı ki var, onun üzərində o bitkilərin adları var. Hı -hı. Amma əsas açar məndə. Əsas çözüm anahtarlar məndə. Hı -hı. O çözüm, o bitkilər ki biz qulları kullanırıq, şəfalı bitkilər çox və onları seçdikdə o bitkilərin farmakoloji təsiri, onların kimyasal təsiri bunları bilmək lazımdır. Bitki şəfalı bitkilər çox Onun hamısını istenilen kimi kullandıqda bəzən istədiyin nəticə olmaya bilər. Amma onları düzgün seçdikdə, çünki insan orqanizminə onun təsir mexanizmi var, Hı -hı. təsir etməsi var. Bunun üçün ən faydalı bitkilərdən semizotunu mən daha çox sevirəm. Əvət, bunu balaca təqib edəcəm. Əbə, əvət, bunu ə, semizotunun mən çox böyük araşdırmasını yaptım. Bir çox ölkələrdə onu salata kimi də istifadə edirlər. Evet, mən məsələn çox salatasını, onu istifadə edirəm çiy olaraq. Ancaq axıdan təsiri var. Yeganə ən doğal bitkidir ki, onun tərkibində omega 3 var. Hı hı. Və bu bitkinin şaflarını saymaqla bitməz. Onu düzgün seçim yapmamız lazım, düzgün kullanmamız lazım və orqanizm üçün faydalı olsun. Və bu saçların bərpa olmasında, yeni tüklərin gəlməsində də çox faydalı bir bitki. Bundan başka? ilk defa hocam, yani bu çok uzun yıllardır sağlık programı yapan biriyim. E, saçı da çok konuşmuşumdur. E, saça iyi gelen bitkileri de çok konuşmuşumdur. Ama, Ama ilk defa, eşitmedi. gerçekten ilk defa Semizotu'nun <laughs> evet. saça iyi geldiğini duyuyorum sayenizde. Evet, çok çok. Onun terkibi çok zengin. Onun terkibinde olan maddeler, Hı -hı. kimyasal maddeler, farmakoloji tesiri, insan organizmi için olan tesiri çok faydalı. Ama tabii çok. ki hocam şimdi izleyicilerimiz e, bir birçok kişinin şunu düşündüğüne eminim. Hani ben oturayım işte ha bir semiz otuyayım saçım çıkır bu olmaz. böyle bir şey değil. Ye, onun karışımı var. Birçok orada bitkiler var. Ee, papatya var orada. Ee, Türkçesini çokunun bilmem. Kicitken diyarız. O var orada. At pıtrağı var orada. Hı -hı. Başka başka atkuyruğu. At kuyruğu başka bir şey. Ha, başqa başqa kədəşdir. Tamam. Şey. Şey. tamam. <laughs> Cavabım e... dur dedim. Yox, <laughs> amma bunlar özü də həqiqətən saçlar üçün çox iyi gələn bir bitkilər. Amma bunların e, dozalaması düzgün olmalı və siz dediyiniz kimi tək səmiz otunu yeməklə bunu e... çözmək mümkündür, <laughs> görmək mümkündür. Bu gün Azərbaycandan da Bu programa bakanlar çok, sizi sevenler çok. Çok teşekkür ederim. Ama ben ederiz. buradan bunun Azerbaycanca adını... ...diyerdim ki onlar da bilsin ki... ...bu ön bitkisidir. Biz Aha. ondan çok, biz de istifade eder... Hikmet bakımızda. Bu bu adı bitkilerin... da böyle bana ter terapiyi... terapeutik gibi geldi böyle hocam. Terapiyi andırdı. Evet, sizin, e... terpetöğün. Evet, böyle ben, çok terapi bak... gibi geldi. Evet, Fonetiği bana. Çok doğrudan faydalı bir bitki. Ve bu bitkinin şefaları çok. Hı -hı. Ve yegane bitkidir ki bayağı da dedim... Onun tərkibində omega 3 var. Onun antioksidant təsiri var, detoks təsiri var orqanizm üçün. Qaraciyərə iyi gəlir, mədə, bağırsağa iyi gəlir və saçların çıxmasında da onun tərkibində olan o maddələr qarışıqlığın tərkibində olursa daha faydalı ola bilər. Evet, hocam ben şampuan kullanımını da sormak istiyorum. Çünkü eee çoğumuz her gün saçımızı yıkıyoruz. Sık saç yıkamak saçı döker mi hoca? Bax, o doğru bir fikir deyil. Hı -hı. Həqiqətən də çox tez-tez saçı yumaq saça zərər verir. Bəzən işimizlə bağlı, iş, işlətli, işlətdiyimiz kimyəyasallarla bağlı, fenlə dararız saçımızı, bunlarla bağlı saçlarımız zərər görür. Bəzən insanlar gözləyər ki, harda saçı tökülsün, saçım qırpansın, saçım rahatsız olsun, onda mən tədavi görürəm. Bu doğru fikir deyil. Saça hər zaman Diqqət yetirmək hər zaman onu bəsləmək üçün, şampunlar yuyucu vasitə, yumaq üçün, Hı -hı. E, təmizlik üçün. Şampun müalicə üçün deyil. Hı -hı. Amma biz məsələn deyirik, lasionlarımız var, bizim balzamlar var, bizim buvarşı var. Bunlar tamamilə fərqli. Amma şampunlar müalicə üçün deyil. Onlar Saçları yəkamaq üçün, təmizləmək üçün, yumaq üçündür. Hı -hı. Amma insanlar bəzən düşünür ki, mən bu şampuanı uzun zamandır istifadə etdim, o yuzdən mənim saçlarım töküldü, şampuanımı dəyişim. Hı -hı. Bu bir fayda verməz. Hı -hı. Əgər daxili problemi varsa, hər hansı bir saçın dibində xəstəlik yaranmışsa, bax gedirik kofora. Kofora gedən zaman saçlarımız dararlar, saçlarımızı bəziyirlər, amma o işlətdiyimiz o daraq deyirik biz. Doğru. Onları Teş teş yakama lazım. Hmm. O infeksiyopatojen. Orada patogen mikroplar var. Hmm. O mikroplar qaldıqca saçımıza sonrasından zərər verir və ve seboreyanın yaranmasına, dəridə olan kaşıntıların yaranmasına çox insanlar e, bəzən deyir ki, sədaf xəstəliyi var saç diblərində, çox köpək, yağlılıq, aşırı problemləri hmm. var. Bu da çox zor çözülen bir xəstəlikdir. Əlbəttə sə sədafin bu günə kimi onun da kəllik kimi çözümü hələ ki tibbə məlum deyil. Versiyalar var. Bir çox nədənlər var. Bunu edək, onu edək, bunla biraz sakitləşdirə bilərik bunu. Sədəf yox, amma ekzema xətdəri problemlərinin, saçdə olan, istənilən dəri probleminin bizim çözümüz var. var. Hə -hə. Və bunlar üçün mənim öz hazırladığım bəzi ürənlərim ki var bitkisel Hı -hı. onlarla təbii ki biz bunları e, tədavi edə bilərik. Bizə e, bizim e, fitoterapiya mərkəzi deyil. klinik bizim klinikə məlüm hocam. E, aha. E, klinikin özündə bunlar e, tədavi oluna bilər. Biz Hı -hı. klinikin e, məsələn e, mən orada e, digər doktor olaraq çalışıram və yəni bu bir bitkişel ürünü filan deyil bunun bunların illerle işlədiyim bilim adamlarının tam e, təbii ki e, çözüm bulduğu bir təbi argelər yapılıyor çok uzun süre böyle Belli, bunların, şeylerde. Belki bunların uzun zaman elimi işləri araştırmaları aparılır ve o sonuçta bu biz e, anlama gəlirik ki bu İllərcə bu təcrübələr göstərdim xastalarda biz bu Hı -hı. bunları gördük Hı -hı. və bunları gördükdən sonra bu şəxslər ki bizə gələr xəstələr ki bizə gələnlər onların saçlarında biz bunları yaptıq və ediniz. test etdik və çox gözəl də nəticələr hocam, oldu. Şunu da sormaq istəyirəm nə qədər süre sonra tədavilərdən sonra cavab verir? Baxın, o insanın saçının tökülməsinə bağlı. Hı -hı. Əgər bir insanda bayaq qeyd etdik 18 sinə tökülən saç bir aya çözüm bulmaz ki. Tabii ki. Mümkün. İki aya çözüm bulmaz ki. Bunun için zaman lazım. Üç ay olabilir, altı ay. Ee, umumiyetle, tibde, e, Umumiyetle tipde protokol üzere saçın tedavisi üç ay, altı ay Ama gene de gösterilir. çok uzun değil yani 17 yıl kellik yaşamış biri için... Üç ay bir tedaviye tolerans göstermek veya altı, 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 altı ay, ay bence çok tolere edilir. Bazen ele hastalar var ki uzun süredir saçları yok. Onların tabii ki sürəbilir, 1 il də sürəbilir. 5 ayda, 8 ayda, məsələn, xəstə var ki, heç gözləmədiyin anda, bayaq dediyimiz androgen tipli tökülmə, e, məsələn, 27, 8, 28 sinəsi olan bir insan yaxınlaşdı, 2 ay içində biz gözləmədiyimiz bir nəticə aldıq. Bu orqanizmə bağlı. Bəki həcəm bu çıxan saçlar daha sonra dökülürəm mu? onları Yok. muhafaza etmək üçün sürəkli tədaviyə davam mühiyyətidir? Yox. Baxın, burada bu çox doğru verilmiş bir səhv. O izdən ki insanlar fikirləşmə. Biz heç bir hormonal dərmanlar, filan, preparatlar, ilaç filan istifadə etmərik. Heç bir kimyasal bir şeydən istifadə etmirik. O izdən bizim saç dərmanı bizim saça sürdüyümüzü tam doğal olduğu için qalıcı olur. Organizm kimyasaldan çox doğalı qəbul edər. Mhm. Bu gün dünyada insanların təbii ki, organizmi təbiətə kodlaşmış. Biz təbiətdən daha çox sevərik. Mhm. Yəni bu bizim bu qədər bitkişel insanların tanıdığı bitkilər var. Bunları düzgün kullanıq ə, doğal tədavi, doğal qidalanma, doğal Meslenme, ergenik mehsuller insan organizmi için daha faydalı. faydalı. Çok teşekkür ediyorum. Ayaklarınıza sağlık. Azerbaycan'a sağ da buradan çok çok sevgiler gönderiyoruz. Hem sizin çok bir de ekranlarımızdan, Beyaz TV ekranlarında Yeniden bekliyoruz sizi efendim. İnşallah. inşallah. Evet biz lüfer zamanına tüm hızıyla devam ediyoruz. Şimdi